Baxın o torpağa, orada şəhid nəfəsi var. Qan qarışmış o torpaqda, sönmüş şəhid həvəsi var. Qurban olum, yavaş gəzin, o dağlarda, o daşlarda. Qara şallı bir ananın dağlar boyda yarası var. Qurban olum ana torpaq, bərk qucaqla sən balamı. Güllə dəymiş şəhidimin, evdə körpə balası var. Bütöv olmuş vətənimin, yarsız qalmış gəlini var. Gecə yarı yuxusunda ata deyən körpəsi var. Asta deyin, asta gülün, yavaş çalın siqnalları. Bir ananın, bir atanın bala deyən naləsi var. Azad oldun Şuşa, Laçın, şəhid oldu igidlərin, o bəylərin, gəlinlərin bəzənməmiş xonçası var. Bir də gəlməz bu dünyaya, elə oğul, elə qardaş, elə yar, arxasınca xəyal quran bir balaca qönçəsi var. Sözüm çoxdur, qurban olum, gözləyirik daim yolun. Canım sənə qurban deyən, anası var, xalası var, bir də yaşı qurumayan, bir ağ bir çək nənəsi var.